Yevlax futbolunun tanınmış siması, vaxtilə Yunçu, avtomobilçi klublarında top qovmuş və şax futbol məşqçisi olmuş Həsən Abdullayev 71 yaşında dünyasını dəyişib. Həsən Abdullayev uzun müddət Yevlaxda Karavan stadionunun direktoru kimi çalışıb. O son illər LTV kanalında Bəhruz Musayevlə futbol eksperti kimi çalışırdı. Pozitiv və güləruz insan son günlər insultdan əziyyət çəkirdi. Allah rəhmət eləsin.